Ümumiyyətlə, Ermənistan 10 noyabr bəyannaməsində Zəngəzur dəhlizinin açılması ilə bağlı üzərinə öz öhdəliklər götürdü. Yəni, Azərbaycanın əsas hissəsi ilə Naxçıvan konkret olaraq bu quru yolla, bu kommunikasiya xətləri ilə birləşməlidir. Ermənistan nəyin bahasına olursa, Azərbaycan buna nail olacaq. Yəni, Ermənistan bunu bilməlidir və anlamalıdır. Və bugün niyə bu proseslər uzadılır? Təbiidir ki, burada bir çox beynəlxalq siyasi dairələrin və bir çox aparıcı hegemon ölkələrin maraqları var. İlk növbədə elə Rusiyanın da burada iqtisadi maraqları var, yəni də paralel olaraq siyasi maraqları var. Hətta Amerika Birləşmiş Ştatlarının, Avropanın bir çox ölkələrinin Zəngəzur dəhlizinin açılması ilə bağlı həm siyasi, həm iqtisadi, həm də elə hərbi maraqları var. Onlar, bilirsiniz ki, son günlərdə səsləndirilir ki, dəhlizin təhlükəsizliyini hansı ölkələr qoruyacaq. Rusiya da burada maraqlıdır. Amerika Birləşmiş Ştatları da, Avropa ölkələri də maraqlıdır. Hətta İran da dəhlizlə bağlı bilirsiniz ki, çox böyük maneələr yaradır. Yəni, belə olduğu halda təbiidir ki, Ermənistan konkret qərar vermək iqtidarında deyil. Ermənistanı məcbur edirlər ki, bu istiqamətdə konkret bir razılığa gəlməsin, bir qərar verməsin, nəyəsə bir imza atmasın. Ona görə də bu proseslər uzanır və yenə də bölgənin, belə deyək, həm siyasi, həm də iqtisadi baxımdan durumu çox çətin bir vəziyyətə düşür. Çünki əgər kommunikasiyalar açılarsa, ilk növbədə burada elə həm bölgə ölkələri, həm də dünyanın bir çox ölkələri yenə də eyni zamanda Ermənistanda, Azərbaycanda böyük iqtisadi dividendlər əldə edəcəkdir. O ki, qaldı Ermənistanın daxili auditoriyası üçün sizin qeyd etdiyiniz kimi bu cür bəyanatların səsləndirməsinə. Bəli, Ermənistan siyasi rəhbərliyi də bugün daxili auditoriyasını nəyəsə hazırlamaq üçün, hansısa bir gələcək addımı və yaxud da razılığı indidən Ermənistan cəmiyyətinə belə deyək, təlqin etmək üçün bu cür bəyanatlar səsləndirirlər. Amma yaxşı olar ki, Ermənistan tez qərar versin bu Zəngəzur dəhlizinin açılması ilə bağlı konkret, belə deyək, razılıq əldə olunsun ki, həm özü, həm də digər bölgə ölkələri bu dəhlizdən yararlana bilsin. Burada digər bir önəmli məqam da odur ki, bugün Ermənistanda müxtəlif qüvvələr var ki, elə Nikol Paşinyan özü də bunu dəfələrlə səsləndirib. Bu dəhlizin nədənsə Ermənistanın suverenliyi və ərazi bütövlüyü üçün bir təhlükə hesab edirlər. Halbuki bu dəhliz dəfələrlə bu bəyan olunub, bunu bütün dünyada bilir, Ermənistan özü də yaxşı anlayır və bugün Ermənistan cəmiyyətdə bunu yaxşı başa düşməlidir ki, bu dəhliz iqtisadi xarakterli bir dəhlizdir. Əgər bu Zəngəzur dəhlizi açılacaqsa, bu heç də Ermənistanın ərazi bütövlüyü və suverenliyi üçün bir təhlükə demək deyil. Burada daha çox iqtisadi əməkdaşlıqdan, nəqliyyat kommunikasiya əlaqələrinin şaxələndirilməsindən söhbət gedir ki, burada həm keçmiş, belə deyək, post-sovet məkanı ölkələri, həm elə uzaq Çindən tutmuş dəhliz üzərində yerləşən, bu dəhlizdən yararlanmağa və bəhrələnməyə çalışan ölkələr də maraqlıdır. Yenə də burada daha çox biz iqtisadi maraqlardan söhbət açmalıyıq.